Hələ 1915-ci ilin fevralında Azərbaycan Cumhuriyyətinin qabaqcıl liderlərindən olan Fətəli xan Xoyskinin qardaşı oğlu Arslan bəy Xoyski sərhədi gizlincə keçir və Ərzurumda Ənvər Paşa ilə görüşərək müstəqil Azərbaycan dövləti qurmaq naminə bir hərəkət planı təqdim edir. Bu cəsarətli plana görə Osmanlı ordusu Cənubi Azərbaycana girməli və bunun ardınca Şimali Azərbaycanda və Dağıstanda difai tərəfdarları geniş müstəqillik hərəkatına başlamalı idilər. Qafqaz İslam ordusu hərbi nazir Ənvər Paşanın rəhbərliyi ilə yaradılaraq müsəlman hərbçilərdən təşkil edilir. Birinci Dünya müharibəsi zamanı döyüşlərdə iştirak edən Qafqaz İslam ordusuna rəhbərliyi isə Nuru Paşa edir. Ordu 12-14 min Osmanlı əskəri, bununla yanaşı Azərbaycan və Dağıstan müsəlmanları da daxil olmaqla ümumən 20 min döyüşçüdən təşkil olunur. Şərəfli tarixi əhəmiyyətə malik olan Qafqaz İslam ordusunun formalaşması necə baş verir? Birinci Dünya müharibəsi dövründə Ənvər Paşa savaşın gedişini dəyərləndirərək Qafqazda fəaliyyətə keçmək üçün şəraitin uyğun olduğunu düşünür. Fevralın 3-ü 1918-ci ildə 6-cı ordu komandanı Xəlil Paşaya məktub göndərir. Məktubun məzmunu ilə tanış olaq. Qafqaz, Dağıstan, Türküstan, Əfqanistan və Rusiyanın əsarəti altında olan türk və müsəlmanların yaşadığı bölgələrə möhtac olduqları dəstəyin verilməsi üçün mərkəzi Tehranda olan bir təşkilat qurulması, bu bölgələrə çalışqan və işini yaxşı bilən zabitlərin göndərilməsi, Yarbay Nuru bəyin Tehran mərkəzi təşkilatının sədri olması, Yarbay Şövkət bəyin Dağıstana, minbaşı Naim Cavad bəyin Əfqanistana göndərilməsi və Xəlil Paşanın uyğun görəcəyi zabitlərin də Azərbaycan və Türkistanda vəzifələndirilməsi, bu bölgələrə gedəcək zabitlərin yanına alt heyətləri təşkil etmək üçün ən azı 5-6 zabitin də qatılması nəzərdə tutulurdu. Baş komandanlıq vəkaləti Azərbaycanda hər birində 3 piyada alayı olan 3 diviziyasından əmələ gələn bir korpus qurulmasına qərarlaşdırır. 1-ci və 2-ci diviziyaları tərkibində məsuliyyətli olacaq 2 heyətin zabitlərinin 6-cı ordu komandanının olduğu Mosula, 3-cü diviziyanın zabit heyətinin də 3-cü ordu komandanlığının yerləşdiyi Trabzona göndəriləcəyini bildirir. Baş qərargahın 2 mart 1918-ci ildə əlaqəli komandanlıqlara göndərdiyi əmrə görə Qafqazda xidmət edəcək general, yüksək zabit və zabitləri bir pillə yüksək rütbə daşıyacaq və bu rütbənin hüququna sahib olacaqdılar. Bütün vəzifəlilər rütbə maaşının bir misli dəyərində artığını alacaqdılar. Osmanlı dövlətinin etibarını yenidən yüksəldəcəyini düşünən Ənvər Paşa bölgədəki qətl qiyamları dayandırmaq, Qafqazda ruslara qarşı bitərəf bir bölgə təşkil etmək üçün hərəkətə keçir və Qafqaz hərəkatı üçün gənc, enerjili, dinamik, öz düşüncəsini qavrayan və bunu tətbiq edə biləcək zabitlərlə görüşməyə başlayır.